Dəhşətli qəza. 6 tələbənin faciəvi ölümü. Ürəyim balam istəyəndə götürürəm bunu belə. Atıram qollarına. Deyirəm, qoy məni qucaqlasın balam. Ananın övladına göndərdiyi son oxunmamış mesaj. Bunu yumamışam, o mətri gəl. 21 illik həyatdan bu qədər. Elvin Nüsrət oğlunun təqdimatında. Mart səhəri. Həmin səhər də digər səhərlərdən fərqlənməməli idi. Amma o gün, məhz o səhər acı xəbərlə başlayır. Belə ki, məram, məqsəd bir idi. Hər gün olduğu kimi, tələbələrlə dolu mikroavtobus Bakıdan Sumqayıta tələbələri daşıyır. Amma həmin gün bəzi tələbələrin arzusu, istəkləri və başladıqları yolu sona bitirmək arzusu gözlərində qalır. Məhz elə burada, Bakı-Sumqayıt yolunda ağır qəza baş verir və qəza nəticəsində 6 tələbə həyatını itirir. Bəli, səhərin bizə nə bəxş edəcəyindən xəbərsizik. Ölüm haqqında düşünmürük, düşünmək də istəmirik. Axı neçə-neçə arzularımız var. Bəzən bu arzularla birlikdə həyatdan sağollaşırıq. Həmin xoş arzular sevdiklərimiz üçün hər gün yada salıb göz yaşı axıdacaq bir acıya çevrilir. 9 Mart səhəri də 6 ailənin acısı ilə yaddaşlara qara iz buraxır. Dəhşətli qəza və bu qəzanın 6 qurbanı. O qurbanlar ki, yaşadıkları ömür çox qısadır. 18-21 il. 6 valideynin də dərdi eynidir. Onlar artıq dərd dostlarıdır. 1996-cı ildə Nəsibovlar ailəsinin ən sevincli günü idi. Artıq Nəsibovların davamçısı doğulmuşdu. İllərdir bu sevinci yaşamaq istəyən ailəyə bu sevinci dadmaq 5 il sonraya qismət olur. 21 il sonra səhər isə bütün ümidlər puç olur. İbrahim Nəsibov qəzanın ilk qurbanlarından biri olur. ...1996-cı il, may ayının 28-i, həmən günü qətl sınan günü idi. Bəli. Fikirləşdik, biraz ad söhbəti, necə eləyək, neyəyək. Nə bilim, Quran zadaşlar ki, belə bir gündə doğulub, ilə adını İbrahim qoyaq. İbrahimin haqqında danışmaq çox çətindir. İbrahim mənim hər şey. Çox çətindir qardaşsız həyat. Acı olaraq, nə bilim, qardaş deyəndə sanki baş tacı kimi mən onu görmüşəm hər zaman. Mən onu görəndə elə bil ki, dünyam işıqlanırdı hər an. İbrahim çox tərbiyəli, ağıllı evlad idi. Dayı üçün, ata, ana üçün, əmi üçün həqiqətən sözün əsr mənasında fəxr eləyəsi bir oğlan idi. Tarif uşaqlar çoxdur, hamısından seslənir İbrahim idi. Həmşə hürmətimizi saxlayırdı. Özünü istətməyə bacarırdı. Evimizin şənliyi idi o. Sevincimiz idi, hər şeyimiz idi. Ən çox məni düşündən 3 keşkəm var. Yəni çoxdur, amma ən çox o 3 keşkəyə heyfslənirəm. Bir maşın istəyirdi, deyirdi, mən yollarda qalmışam da. Yəni mən sürücülük vəsiqəsi var idi. Deyirdi, vəsiqəm var, amma siz mənə maşın almırsınız. Mən də deyirdim ki, qorxuram da, hələ sən bir o qədər təcrübən yoxdur. Maşını verməyə ona qorxurdum ki, evin bir uşağı da gedər bir hadisə olar, ondan sonra özümü bağışlayamam.
İrəmlə İbrahim'in ölümündə üçün açıq, doxsuz. Kəs maşını verəydim ona, maşına yevkələydim. Bəlkə də bağlıq olmazdı. İndi fikirləşirəm, deyirəm, kəş ki, mən ona bir maşın alardıq. Elə yüngül bir ucuz var maşın alardıq, elə onunla gedib gələrdi. Bir ona kəş ki, deyirəm. Bir kəş ki, deyirəm, kəş səhər-səhər onu mən durğuzub dərsə yola salmayaydım. O 5 dəqiqə mənə dedi ki, qoy yatım 5 dəqiqə. Qoymadı. Dedim, yox, dur tez, 5 dəqiqə də çoxdur, sən gec gə bilərsin. Bir dənə də bir kəş kim var ki, məsəl üçün, o bir dənə qız istəmişdi. Bəlkə də deyirəm, o vaxt nişanlasaydım onu, o rafa minməzdilər. Başqa bir taksi ilə gedərdilər. Əbəs yerə demirlər, əşyaların dili olsa danışardı. Bu fortepiano yaxınlaşdığımda sanki o mənzərəni hiss elədim. Dili olsa danışardı. Amma dili olmasa belə, danışmasa belə bu görüntü kifayətdir. Nə demək istədiyi tam ortadadır. Toz basıb, onun dilləri artıq barmaq görmür. O hissi duymaq istəyir, amma duya bilmir. Bir il, 7 aydır ölmüş kimi yaşayır, sahibi yoxdur. İbrahim ölümündən 4 gün öncə qohumlarının toyunda olur. Toyda yaxşı rəqs etmək üçün bir neçə gün öncədən hazırlıqlar görür. Hər zaman üzündən gülüş əski olmayan İbrahim 4 gündən sonra bütün sevənlərinin qəlbində acı bir iz buraxır. Son mart ayıydı, bibisi qızının toyuydu, ayın 5-i. Ondan hardasa bir 10 gün qabaq gəlmişdi evdə olanda. Dedi ki, avar rəqsin qoydu, dedim, ama gəl. Biraz mənə məşq elə, mən bunu öyrənim, toyda sürpriz eləyəcəm. Onun ölümündən 4 gün əvvəl biz bir yerdə toyda olduq. Yəni orada qarşılıqlı rəqs etdik, oynadıq. Dedi, bacı nə istəyirsən, yəni mahnı çaldırım, qarşılıqlı bacı-qardaş oynayaq. Dedim, özün ürəyini necə istəyir elə. Yəni, biz oynadıq, o toyda qol qaldırıb oynadıq. Yəni, oynayıb qutarandan sonra mənim alnımdan öpdü. Bacı, mən səndə fəxr edirəm. Nə yaxşı ki, varsın. İbrahim göz apardı o toyda. Hamının diqqəti elə bir İbrahimdəydi. Mindik başına, o tələsir, görüşmədi məndən. Bir anlıq elə ki, sanki ürəyimdən keçirdim ki, yəni, mənlə niyə görüşmədin? Getdim də, dalınca baxdım, çöndüm başında, hətta anama deyim ki, ayına, İbo yekəli bir, böyüyüb artıq. El şənliklərində belə rəqs eləyəndə, oynamaq olanda məni çağırdı, bir can, səndən oynamamız, dur, bir yerdə oynayaq. O qədər mənə xoş gəlirdi. Ancaq indi çox, çox pis. İbrahimsiz o, günləri təsəvvür eləmək çox çətindir. Allah qoysa sənin toyunda heç mən oturmayacam, dedi. Qismət olmadı o toy mənə görmək. Nə özünə qismət olmadı, nə mənə qismət olmadı. Mən onun toyuna çox sürprizlərimi hazırlamışdım, çox şeylər. Çox arzular qururdum onun toyu üçün. Heç birini görmək qismət olmadı, nə mənə, nə onun özünə. İbrahim ailəsi bir yaş olanda bura gətirir. İbrahim 20 il məhz burada yaşayır. Bura baxdıqda hər daşda, hər yerdə onun izləri var. Uşaqlıq xatirələri var. Sonuncu dəfə isə 8 mart günü ailəsinə baş çəkir. Anasının bayramını təbrik etmək istəyir və təbrik edir də. Bu isə onun son gəlişidir. 9 mart günü səhər saatlarında Sumqayıt yolunda dəhşətli faciənin qurbanı olur. Ölümündən bir gün qabaq evə gəlmək istəyir. Həmin gün 8 mart olduğundan daha çox tələsir. Anasını və çox sevdiyi bacısını təbrik etmək istəyir. Anası isə oğlum gəlmə deyir, həftə sonu gələcəksən. Bizə görə narahat olma, sən tələbəsən. Sənin sözlə təbrikin belə bizim üçün hər şeydir.
ananın israr etməsinə baxmayaraq İbrahim evə gəlir. Ölümündən düz bir gün qabaq. 8 mart günü idi, axşam üstü idi. Gördük qapı döyüldü və yoldaşım açdı. Gördüm onun səsi gəldi. Birinci inanmadım, dedim axı bu demişdi ki, gəlməyəcəm. Sonra içəri girdi, başını saldı içəri. Ata, mamam hanı. İçəridən çıxdım, dedim, bu nə yaxşı gəlmişsən? Sən dedin, mən gəlməyəcəm. Arxasında gülləri gizlətmişdi, 2 dənə gül. Elə bir bacısı da buradadır. Gülü götürdü. Verdi mənə. Gecədən 8 martını təbrik edirəm. Öptü məni, qucaqladı. Elə bir ki, bacısı da buradadır. 2 dənə gül axşatmışdı, birinin anasını, birinin bacısını. Dedi, bax, o nəfis oldu. Dedi, niyə pis olursan ki, sabah aparıb verək. Təbrikini göndərərsən, o gülünü aparıb verək. Dedi, hə, laf yaxşı. Ona toxunmaq istərdim. Onun sözlərini duymaq istərdim. Görmək istərdim üzünü. Onun əlindən almaq istərdim bu çiçəkləri. Alınmadı. Dedim ki, bir an nə yaxşı gələcəm, gəlmişəm sizin bayramınızı təbrik eləməyə. Həmişə iki də, o bir dəfə yüzümdür, bir dəfə birini öpür, bir dəfə alnından döpdüm. Elə öz-özümə məndə hiss yarandı ki, bir an həmişə mənə o yüz öpürdü, indi alnından döpdü, elə bir ki, belə mənalı öpdü də. Səhər tezdən İbrahim yox oldu. Hadisə bir il bundan öncə baş versə də hər şey dünən olmuş kimi yadımdadır. Hətta bir neçə gün bu xəbəri unutmaq mənim üçün çox çətin olmuşdu. Bir gün bu ailə ilə üz-üzə oturub dərdlərinə şərik olmağı da düşünməmişdim. Həmin hadisəni bugün yenidən yaşadım. Amma inanmıram ki, uzun müddət bu hadisəni yadımdan çıxara bilim. Əlimizdən yalnız səbir diləmək gəlir. Həmən bu hadisə olan günü İbrahim gecikib. Mən durğuzmadım İbrahim, çıxdım getdim. Anası da qəfədən durub ki, mən getmişəm, İbrahim yatırıb. İbrahim bəs dur gecikdin deyib, qoy biraz yatırım. Elə bir getmək istəmirmiş. Tez gəldim, İbo tez dur, dərsə gecikmişəm. Qoy bir 5 dəqiqə yatım, sonra duraram. Gəldim, başım üstün kəstirdim. Qaldırdım yorğan üstündən, dedim, yox, tez dur, 5 dəqiqə derim, sən elə belə gəlir. Metrodan gedirmiş. Uşaqlar zəng gəlib ki, Namiqə deyin ki, məni gözləsin, məni qoyub gedməsin. Uşaqlar deyib ki, Namiqə, sür gedir, deyib ki, İbrahim məni öldürür. İbrahim bu dəqiqə gəlir, metrodan çıxar, öcə çıxan vaxt. Metrodan çıxanda da öcə raf tərpənlər qaçıb çatıb. Şofür düşüb qapına, deyib İbrahim, bax, gör nətər, polnu prestiyib də maşınla. Deyib baş qapını, qapını açıb, başını salıb içəri bir dənə bir əyəm. Deyib təhəb başım içəri girdi bəsdir bir əyəm. Basırdı qapını. Nömrələrinə zəng elədim. Nömrələrinə zəng çatmadı. Dedim, yəqin metrodadır, telefonlar, xətlər tutmur. Ondan sonra yazdım WhatsApp. Birinci yazdım ki, nə oldu, çatmısan, sonra pozdum. Sonra yazdım, haradasan, cavab yaz, sonra yenə pozdum. Dedim, uşaqda da yazıram, yəqin əsəbləşər eləyər, qoy başqa cür yazım. Sonra yazdım, İbo, haradasan, çatdın Rafa. Yazdım, atdım, gördüm, 2 xət düşdü, amma oxumadı, açmadı, oxumadı. Bir uşaq düşübdü, qoluna atıb ki, gəlsən düş, mən gedim. Deyib, İbrahim, mən gedirəm, tələ başına da bir zarafatlar, bir şillər var, zarafatlar varmış. O uşağa düşürübdü, elə bir ki, o uşağı ölümün pəncərəsində xilas edib. Yenə öz-özümdə qət elədim ki, yəqin metrodadır, yenə ya tələsir, qaçır, çatmır. Özüm də buradan çıxanda dedim ki, gedib Rafa minmə. Get taksi ilə get, cibində pulun var, get taksi ilə get. Gecikmisən, get taksi ilə get, Rafa minmə. Dedi ki, Rafa taksidən tez gedir. Mən 9-cu günü, mənim anadan olan günümdür.
Mən hazırlaşdım işə getməyə. Mənə zəng gəldi onun telefonu ilə. Açdım, bir nəfər dedi ki, mən müəlliməm, narahat olmayın. Bakı-Sumqayıt yolunda qəza baş verib, yaralı zat var. Mən ondan soruşdum ki, İbrahim orada. Dedi, tanımıram, telefonu yerə düşüb, mən açdım ki, sizin adınız birincidir. Bu, mənim adımı birinci qoymaqda, yəni məni səhər-səhər təbrik eləmək istəyirmiş hamıdan qabaq. Qayrım bana zəng elədi ki, haradasam. Dedim, orada hocam səhər-səhər tezdən, bazardayım. Dedi, narahat olma, hər şey, bilmirəm nədir, nədir. Amma belə İbrahim Cilap paragraf qəzaya olub deyəndə, 100 sual bildim ki, nə zorub. Bir xeyli bilmirəm necə olub, düşüb getmişəm. Qapından düşmüşəm, piləkən aşağı 3-cü mərtəbədəyik də, 1-ci mərtəbəyə qədər yenmişəm. Ora çatanda mən hiss elədim ki, mən üşüyürəm. Mən titrədirəm. Çox üzr istəyirəm. Mən sonra gördüm ki, mən ora qədər geyimsiz düşüb getmişəm. Getdim körpün üstündə. Baxdım ki, yəni yerdə uşaqlar var, üstləri bağlı. Yaxınlaşdım, polislər məni qoymadı yaxınlaşam, amma mən əllərindən çıxdım, kurtkam onlarda qaldı. Əllərə çıxıb qaçdım. Qaçdım və açdım ki, İbrahimdir, yəni qan içində qalıb yerdə. Elə hadisə də o daş maşını çırpılanda həm yaxın dostuydu, həm də ki, Sumqayıtda ev tutmuşdur, bir orada bir yerdə qaldılar. Onlar da İbrahim idi, Cəlləbaxtdan. Onu o qədər çox sevdi ki, deyirdi, ata bilirsən, necə gözəl xalçıydı. Onu mehman çox sevdi, əsl dostu idi. İkisi də bir yerdə rəhmət edir. Həkimlərə deyin ki, anası gəlir. Nətər, nə yolla olursa saxlasınlar, ürək lazımdır, ürəyimi verirəm. Böyrək lazımdır, böyrələrimi verirəm. Ciyər lazımdır, ciyərimi verirəm. Göz lazımdır, gözümü verirəm. Mənim körpəm saxlasınlar. Yalvarın həkimlərə, mənim körpəm saxlasınlar. Gəlirəm. Dedim, fikirləşməsinlər ki, mənə narkoz versinlər. Yox, heç nə istəmirəm, narkozsuz nə lazımdır. Kəssinlər, mənə alsınlar, versinlər, balamı yaşatsınlar. Ata dedi, gəl, Aynur. Belim bükülüb artıq. Gəl, tez çat ardasınıza. Yəni, həmən an artıq ondan sonra bilmirəm ki, nə olub. Yəni, yadımda deyil ondan sonrası. Mən, yəni, dəli kimi olmuşdum. Fikirləşmirdim ki, yəni, mən bizim başımıza yəni, belə bir hadisə gələ bilər. Dedim, balamı görürüm, bəlkə də sağdır. O sağdı dedim, o məni görməmiş, o mənə son sözünü deməmiş, gedə bilməz, məndən ayrıla bilməz. Məni qoymadılar içəri, dizlərimi attım yerə, yalvardım onlara. Nə qədər yalvardım onlara ki, məni boşluyun içəri. Qoymadılar. Gözüm patoloji anatomiya beləyinə sataşdı. Tez üzümü belə çevirdim, bitirmişik dedi. Sən deməyəcə İbrahim yoxmuş onda. İbrahim ölməyib, yaşayır, sağdır. Hər şeyi bu otağa daxil olanda dərk edir insan. Çünki hara baxsan, onun şəkilləridir. Bir anlıq elə düşünürsən ki, o yaşayır. Onu bizə o cür hiss elətdirir. Amma reallığa qayıtsaq, o yalnız şəkillərdədir, həyatda yoxdur. Əlimdə gördüyünüz isə onun məzun kitabçasıdır. Bəli, 11-ini başa vurdu və bu kitabçanı aldı. Bir arzusu da 4 illik ali təhsilini bitirməkdir. Amma onu bitirə bilmədi. 3 ildə yarımçıq qoydu. O diploma almaq istəyirdi. Onun gələcək planları var idi. 9 mart günü həmin dəhşətli qəza nəticəsində onunla bərabər həmin hadisəni yaşayan bu masanın üzərində olan əşyalar var idi. Onun bir tərəfi qırılmış saatı, ölümü ilə bərabər duran saatı,
qulaqcığı, ətirləri, güzdanı, saqqızı və eyni zamanda küsmüş və qırılmış qələmi. Bunlar hər an, hər dəqiqə, hər saniyə Nəsibovlar ailəsinə onun o acısını xatırladır. Bunu yumamışam, onun ətri gəldi. Ürəyim balam istəyəndə götürürəm bunu belə. Atıram qollarına. Deyirəm, qoy məni qucaqlasın babam. Belə qucaqlayıram onu. Bilmirəm, nə bilim, mən də belə təsəlli tapıram, bilmirəm. Düzdür, bu paltarı yumamışam, amma bəlkə də gözyaşlarımlə bu paltar çox yüyülür. İstəsək də, istəməsək də, altı ailənin gözü yaşlıdır. Bu hadisənin səbəbkarlarından biri də Namiq Hüseynovdur. O artıq 10 il azadlıqdan məhrum edilib. Həyatda yaşamağa vicdanı ona yol verməsə də, özünün də dediyi kimi, ölmüş kimi yaşayır. Onun bir arzusu var. Gəlin bunu Namiqin öz dilindən işləyək. Mən bugünkü gündə o uşaqların, bəyəxtinin, valideynlərin qarşısında diz çöküb baş əyirəm. Onlardan üzr istəyirəm. Mən bilirəm, onlar məni bağışlaya bilməzlər. Mən onu çox gözəl başa düşürəm. Az da olsa bir halallıq istəyirəm. Əgər imkan olsa, əgər haçansa buradan çıxsam, əgər onun uşaqların valideynləri icazə versə, mən uşaqların qəbrini gedib ziyarət edərdim. Mən o icazəni ona vermərəm heç vaxt. Heç vaxt. Nə qədər ki sağam, mən o icazəni ona heç vaxt vermərəm. Bəlkə də bağışlayardım da, mənim qəlbimdə, ürəyimdə olan üçün onu bağışlamaq. O günahsızdır, belə deyərdim. Ancaq bir dəfə durub o altı ailənin birindən üzr istəməli. Heç olmasa boynuna almadı ki, bir dəfə də olsun. Mən özümü günahkar sayıram. Ona görə də mən o insanı heç vaxt bağışlamaram. Mən necə qoya bilərəm mənim balamın məzarının yanından keçəm? Nəinki onu ziyarət edəm. İldən nəsib olan İbrahimin 21 illik həyatından bu qədər demək istəyirik. Bilirəm, bunu demək çox çətindir. Bizim üçün bu qədər çətindirsə, Nəsibovları bir düşünün. Söz tapmaq çətindir. Bu ailə üçün bu acı qartmaq bağlanmış bir yaradır. O yara ki, sağalmır. Hər gün o qartmaq qopur, qanıyır, amma yeri qalır. Qaytsat, uyarımək bana! Qaytsat, uyarımək bana! Tələsik bir məqam vardı. Sevdiyi universitetini bitirəcək və hərbi xidmətə yollanacaq. Hətta aprel döyüşlərində könüllü olaraq müraciət etmişdi. Hərbiyə yollanmaq istəyirdi. Əskərlərə dəstək olmaq istəyirdi. Onun ən böyük arzusu universitetini bitirmək və əskərliyə yollanmaq idi. Vətənin keşində dayanmaq istəyirdi. Hətta bu cür ölmək yox, şəhid olaraq ölmək istəyirdi. 9 mart həmin hadisədə İbrahim dünyasını dəyişir. Dilimizə gətirmək istəməsək də bu ifadəni məcburuq. İbrahim, səndən bu qədər. Allah sənə rəhmət eləsin.